Bizi əhatə edən canlı aləm olmadan həyatı təsəvvür etmək mümkünsüzdür. Amma insanların törətdiyi əməllər sayəsində artıq bəzi heyvanların hətta nəsli tükənmək üzrədir. Bütün dünyada olduğu kimi təbiəti, onun nadir flora və faunasını qorumaq məqsədi ilə Azərbaycanda da ayrıca mühafizə olunan ərazilər, qoruqlar mövcuddur. Həmin qoruqlarda xüsusilə nəsli kəsilməkdə olan canlılar mühafizə edilir. Qoruqlardakı canlıların qidalanması məsələsi isə heç də vəhşi təbiətdəki canlılar kimi yaşamaq uğrunda mübarizə şəklində gerçəkləşmir. Xüsusilə qış aylarında həmin canlıların yem ehtiyatı tədarük olunur. Ərazisinin böyüklüyünə görə Azərbaycanda sadəcə 2-ci olan Zaqatala Dövlət Təbiət Qoruğu 47349 hektar ərazini əhatə edir. Qoruq 1929-cu ildə yaradılıb. Qoruqda müxtəlif növ adı qırmızı kitaba düşmüş flora və fauna nümunələri mühafizə olunur. Qoruq ərazisində qırmızı kitaba düşmüş bir çox heyvanlar, xüsusilə Şərqi Qafqaz turu, Nəcib Qafqaz maralı, Avropa cüyürü, kövkər, çöl donuzu kimi canlıları mühafizə olunur. Görülən tədbirlər nəticəsində artım müşahidə olunub. Amma hazırda qoruqda əsas diqqət çöl donuzuna yönəldilib. Çöl donuzunun deməli sayında yarı bayarı deyərdim ki, 300 civarında olan şey indi 166 başdır. Çünki mart, aprel, may aylarında naməlum səbəb üzündən onların suda ya da ki qoruğun ərazisində əsasən deməli Balakən sahəsindən başlandı bu xəstəlik deyəsən, hətta onların ölmüş cəsədləri tapıldı. Bəbir, cüyür, ayı, çöl donuzu, dəmirağac kimi bir çox canlının mühafizə olunduğu Hirkan Milli Parkı isə 2004-cü ildə yaradılıb. Lənkəran və Astara-İnzibati rayonlarının ərazisində yerləşən qoruqda təhlükəsizliklə bağlı hər cür tədbirlər görülüb. Mühafizə rejiminə tam əməl olunur. Tam məsuliyyətimizdən deyə bilərik ki, bugünləri ərazimizdə 3 arka isti su, gözətçi arkası, Daşdatöv gözətçi arkası və Usaküçə gözətçi arkası fəaliyyət göstərir. Bu arkalarda 24 saatlıq deməli, mühafizə rejiminə tam əməl olunur. O ki, qaldı qidalanmaya. Ümumiyyətlə, Hirkan Milli Parkında bəbirlərimizin və bir çox deməli, heyvan aləminin qidalanması əsasən çöl donuzları, pişiklərin, yəni xəstə üzr cüyürlərin deməli qidalanması ilə bunlar öz qidasını təşkil edirlər. Samux, Göranboy və Yevlax rayonlarının bir hissəsini əhatə edən Körçay Dövlət Təbiət Qoruğu 4833.6 hektar sahəni əhatə edir. Qırmızı kitaba daxil olan heyvanlardan əsasən ceyran və turac, məməllərdən dovşan, tülkü, çaqqal, canavar və quşların mühafizə olunduğu qoruq 2008-ci ildə yaradılıb. Çöl və yarımçöl iqlim şəraiti, bozdaq silsiləsi və 15-ə yaxın təbii gölü mövcudluğu Körçay Dövlət Təbiət Qoruğunda vəhşi məməllərin, su bataqlıq quşlarının və sürünənlərin yaşaması üçün ekosistem yaradıb. Sayı 470 başa yaxınlaşan ceyranların mühafizəsi və artımına da ciddi nəzarət olunur. Payız-qış mövsümü ilə əlaqədar olaraq qoruqda gücləndirilmiş iş rejimi tətbiq edilib. Yem bazası kifayət qədər var. Hətta soyuq vaxtlarda, şaxtalı qarlı günlərdə biz nəzərdə tutmuşuq ki, ceyranlara deməli ot presi, yonca presi gətirib hər il veririk. Müəyyən yerlərə, zonalara deməli yonca presi dağıtmaqla ola gəlib bəzən də elə olur ki, arpa da, quru arpa da veririk. Bu da məsələ ceyranların get-gedə məsələ bu ərazilərdə daha da çoxalmasına şərait yaradır. Bu ilin 9 ay ərzində Körçay Dövlət Təbiət Qoruğu ərazisində 3 halda qanun pozuntusu aşkar edilib ki, bunlardan da ikisi təbiətə dəymiş ziyan, bir hal isə ov qaydalarının pozulmasıdır. Bir sözlə, vəhşi təbiəti insandan müdafiə etmək üçün yaradılan qoruqlarda canlı aləmin mühafizəsi üçün hər cür şərait yaradılıb.